Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 20-si saat 18:58-dən 23:53-ədək Basarkeçər rayonunun yuxarı Zağalı, Güney yuxarı Şorca, Verd rayonunun yuxarı Mehrab yaşayış məntəqəsində yerləşən mövqelərindən, Kəlbəcər rayonunun Yerlicə İstisu, Tovuz rayonu Qaralar, Gədəbəy rayonu Qalakən yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə snayper tüfəngi, avtomat və pulemyotlardan atəşə tutub. Müdafiə Nazirliyindən Yeni Avazkama verilən məlumata görə bundan əlavə avqustun 20-si saat 20:37-dən avqustun 21-i saat 01:00-dək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri Xocavənd rayonunun Çağadüz kəndi və Şuşa şəhəri ətrafında yerləşən bölmələrimizin mövqeləri istiqamətində avtomat və pulemyotlardan istifadə edərək fasilələrlə atəş açıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.